Videomuzu beğenseniz, beğen düğmesini basmağı ve kanalımıza abunə olmağı unutmayın. Paylaşımlarımızı ilk izleyen olmaq için bildirimleri açabilirsiniz. Beğendiğiniz videolarımıza şərhlərinizi yazın. Qafqaz TV. Gör, gəz, tanı. Ötən həftə operativ qərargah tərəfindən qərarlar verilib. Qərara görə ümumi təhsil müəssisələrində təlim-tədris prosesinin dayandırılması 31 maya qədər uzadılıb. Bunu Nazirlər Kabineti yanında operativ qərargahın mətbuat konferansında təhsil naziri Ceyhun Bayramov bildirib. İyunun 1-dən dərslərin bərpası nəzərdə tutulmur. Nazir bildirib ki, 2019-2020-ci tədris ilinin sonu üçün hər hansı qiymətləndirmənin, böyük və kiçik summativlərin keçirilməsi nəzərdə tutulmur. Həmçinin ali tədris müəssisələrində də bu tədris ilinin uzadılması nəzərdə tutulmadığını qeyd edib. Ali təhsil səviyyəsində 176 minə yaxın bizim tələbəmiz təhsil alır ki, bu müddət ərzində təxminən 75% tələbələr onlayn dərslərə qoşulmuşdular. 40 minə yaxın tələbələr, onlar son tədris ilinin tələbələridirlər və bu müddət ərzində onların artıq istehsalat təcrübəsi başladığından ali təhsil müəssisələri və tələbələrin ümumi yanaşması ondan ibarət olmuşdu ki, onların bir çoxlarının onlayn tədrisə qoşulması bir o qədər vacib hesab olunmamışdır. Ya imtihan sesiyasının təşkilinə gəldikdə, burada ümumilikdə bu sesiya, ya imtihan sesiyası iyun-iyul ayları ərzində həyata keçirilməsi planlaşdırılır. Müəllimlərin müddətli müqavilə əsasında işə qəbulunun müsahibə mərhələsində bu il onlayn formada imkan yaradılıb. 2 həftə ərzində 1400-ə yaxın müəllimin daimləşməsi nəzərdə tutulub. Müəllimlərin yer dəyişməsi elektron formada may və iyun aylarında həyata keçiriləcək. Mərkəzləşmiş qaydada işə qəbulunun bu il iyulun ikinci yarısı və avqusta keçirilməsi nəzərdə tutulur. Son olaraq nazir qeyd edib ki, hərbi xidmətə getməli olan oğlan tələbələrə diplomun verilməsində hər hansı problem olmayacaq. Daha sonra çıxış edən Dövlət İmtihan Mərkəzi Direktorlar Şurasının sədri Məleki Abbaszadə bildirib ki, 9 və 11-ci sinif üçün buraxılış imtihanları iyun ayında planlaşdırılır. Mart, aprel, may və iyun ayında proqramda nəzərdə tutulan mövzular imtihan zamanı qiymətləndirilməyəcək. Bu imtihan 9-cu sinif şagirdləri üçün kağız daşıyıcılarında keçiriləcəkdir. Müvəffiq bölgələrdə orada imtihan keçiriləndə cədvəl əvvəlcədən elan olunacaqdır və ümumiyyətlə hər bir bölgədə imtihan keçiriləndə 5-6 gün əvvəl bu elan olunacaqdır və imtihana buraxılış vərəqəsini hər bir şəxs öz demək şəxsi kabinetindən əldə edə biləcəkdir. Və bu ilki imtihanların özəlliyi ondan da ibarət olacaqdır ki, bizim şagirdlər yaşadığı regionda demək imtihanlarda iştirak edəcəkdir. Region mərkəzlərinə və ümumiyyətlə regionlar arası demək şagirdlərin getməsi nəzərdə tutulur. Ali təhsil müəssisələrinə qəbul imtihanlarının 20 iyul tarixindən sonra bir dəfə keçirilməsi nəzərdə tutulur. Sənəd qəbulu onlayn qaydada həyata keçiriləcək. O cümlədən ali məktəblərə sənəd qəbulu ilə əlaqədar yalnız regional sənəd qəbulu məntəqələri fəaliyyət göstərəcək. Videomuzu bəyəndinizsə, bəyən düyməsini basmağı və kanalımıza abunə olmağı unutmayın. Paylaşımlarımızı ilk izləyən olmaq üçün bildirimləri aça bilərsiniz. Bəyəndiyiniz videolarımıza şərhlərinizi yazın. Qafqaz TV. Gör, gəz, tanı.